Hər vaxtınız xeyir. Əl-Cəzair, Mərkəzi Afrika Respublikası, Komorları, Vietnam. Necə bir siyahı olmalıdır ki, bu ölkələrlə birlikdə Azərbaycanın da adı çəkilsin? Bunu Birləşmiş Ştatlar eləyə bildi. Şurasındadır ki, Birləşmiş Ştatların fikrincə, Azərbaycanda dini etiqad azadlığı pozulur və məhz bu səbəbdən hətta dövlət katibi Anthony Blinken də öz bəyanatında bildirib ki, Azərbaycan bu adı çəkilən dövlətlərlə birlikdə, təbii ki, başqa dövlətlərin də orada adı var, xüsusi müşahidə tələb edir. Nə müşahidə? Nəyə görə? Və ümumiyyətlə, nəyə görə Azərbaycanın adı bu siyahıda olmalıdır? Niyə görə Birləşmiş Ştatlara elə gəlir ki, Azərbaycanda dini etiqad azadlığı ilə bağlı problemlər var? Elə bu istiqamətdə danışma niyyətimiz var. Millət vəkili Ceyhun Məmmədov, Real Interview-də qonağımızdır. Ceyhun Məmmədov, hər vaxtınız xeyir, hər xoş gəlmişsiniz. Düzdür, mən məhz bu siyahının deməklə, bu siyahıda olan ölkələrin adını çəkməklə qətiyyən o ölkələri aşağılamaq istəmirəm. Amma həqiqətən belə qeyri-adi səsləndir. Azərbaycan daim biz tolerantlıq, daim biz istənilən dinin Azərbaycanda özünü çox rahat hiss etməsi barəsində danışırıq. Hətta yeganə qəbirsanlıq dünyada ki, orada hər üç konfessiya nümayəndələri bir yerdə bastırılıb. Bütün bunların heç birini görməzdən gələrək Amerikanın belə bir siyahı hazırlamasının arxasında nə deyilir? Bəli, həqiqətən də bu siyahıya baxarkən, hesabatı təhlil edərkən Azərbaycanın adının bu ölkələrlə bir yerdə olması özü həqiqətən çox böyük gülüş doğurur. Yəni, o mənada ki, indi biz həmin ölkələrlə bağlı zaman-zaman Amerikanın belə hesabatlarını görürük, amma Azərbaycanın xüsusi izləmə siyasına daxil edilməsi, bu həqiqətən çox gülüşdür və eyni zamanda da bunun qərəzli olması özünü açıq şəkildə göstərir. Bilirsiniz ki, bugün Azərbaycan-Amerika münasibətlərində bizdən asılı olmayan səbəblərdən, çünki sentyabr hadisələrində onlar açıq-aydın bizə qarşı bir qərəzi nümayiş etdirdilər. Bugün əslində məsələnin həm də mahiyyəti ondan ibarətdir ki, Amerika bu kimi hesabatlardan, siyahılardan bir sıra dövlətlərə qarşı istifadə edir. Ümumiyyətlə, bu qərb dövlətlərinin, xüsusilə də Amerikanın siyasətində dini zəmində münaqişə yaratmaq, milli zəmində müharibələrə səbəb olmaq açıq bir xətt kimi özünü göstərir. Yəni, baxın, onlar necə Əfqanistanı, İraqı, Suriyanı dırnaqarası ağ günə çıxarıblar. Və bugün bu dövlətin həm də məqsədi odur ki, onun hegemonluğunu qəbul etməyən, müstəqil siyasət yeridən dövlətlərə qarşı zaman-zaman belə addımlar atılır. Yəni, biz bunu bu siyahlarda açıq şəkildə görürük. Misal üçün, necə olur ki, dünyada elə ölkələr var, indi mən onların adlarını çəkmək istəmirəm və deyərdim ki, onların başında elə Amerika gəlir, Ermənistan gəlir. Orada dini dözümlülük ən bərbat vəziyyətdədir. Baxın, siyahıya statistikalar var. Baxın, Amerikanın özündə hər il minlərlə müsəlman, qaradərili, ayrı seçkiliyə məruz qalır. Amerika o qədər bu radikal qruplar var, onları yaradıb, maliyyə dəstəyi göstərib və bütün bunlar hamısı onu göstərir ki, bu Amerikanın o qeyd etdiyimiz bir təzyiq aləti kimi istifadə olunan bir siyahı və hesabatdır. Və burada da məqsəd təzyiq cəhdidir. Və burada da indi yəqin biz irəlidə toxunacaq. Növbəti dəfə Amerika-Ermənistan işbirliyini açıq aydın görürük. Məndə belə bir təsəvvür yarandı ki, mən bu siyahıya baxan kimi ki, bu siyahını ermənilər hazırlayıblar və təqdim ediblər dövlət departamentinə, yəni Anthony Blinkenə və o da həmin siyahını oxuyur və ümumiyyətlə onun xəbəri yoxdur ki, burada söhbət nədən gedir. Burada bizim çox ciddi suallarımız var. Baxın, 30 il ərzində bizim Qarabağda 67 məscidimiz dağıdılıb, donuz saxlanılıb, inək saxlanılıb. Ayrı bir sual veririk. Buradakı Alban kilsələri dağıdılıb. Cənab Prezident bir neçə dəfə səfərdə olarkən həm Xocavənddə, həm Suqovuşanda özü girdi kilsələrə və dedi, baxın, bax, ermənilərin əsl mahiyyəti budur. Yəni, biz bütün bu faktları ümumiləşdirmişik.
Eyni zamanda bu Qarabağda yeganə Xocəmənddə olan, o ərazilərdə olan pravoslav kilsəsini də bunlar dağıdıblar. Və eyni zamanda Ermənistanın özündə, baxın, 300 məscid dağıdılıb, 500 qəbristanlıq dağıdılıb. Son illərə qədər İrəvanın mərkəzində Sərdar məscidinin qalıqları var idi. Söhdülər, yerində nə tikdilər? Binalar tikdilər. Bugün İrəvanın mərkəzində tarixi göy məscid, hansı ki o müsəlman dünyasında 3 dənədir, biri bizdə, biri İran ərazisində, biri də orada. Onu nə ediblər? Onu Fars məscidi kimi təqdim edirlər. Və eyni zamanda da bundan əlavə orada veriblər İran səfirliyinin mədəniyyət mərkəzi kimi fəaliyyət göstərir. Yaxşı, başqa bir sual verək. Qarabağda ermənilər bizim qeyd etdiyi 67 kilsəmizi, məscidimizi dağıdıblar. Onlardan birini bərpa etmişdilər. Necə təqdim edirdilər? İndi mən sual verirəm. Hər il bu hesabatlar hazırlanır. Hər il bu hesabatlar dünya ictimaiyyatına açıqlanır. Biz bir dəfə Ermənistanın adını görmüşük. Yox. Ermənistanda insan hüquqlarının vəziyyəti, baxın, girin siz, Yezidi kürtlərinə qarşı Ermənistanın həyata keçirdiyi siyasətə baxın. Bir dənə axtarış verin, görəcəksiniz. Monoetnik dövlətdir. Necə olur ki, Azərbaycan bu siyahıya salınır, amma digər dinlərə, xalqlara, millətlərə qarşı soyqırım törədən bir Ermənistan ümumiyyətlə bu siyahıda yoxdur. Burada başqa bir sual. Baxın, çox maraqlı bir məsələdir. Bizi günahlandırırlar Azərbaycanda müəyyən müsəlman qruplarına təzyiqdə. Yaxşı, biz sual veririk. Sizin siyahılarınız var, sizin hesabatlarınız var. Orada konkret olaraq ayrı-ayrı təşkilatları terrorçu bir təşkilat kimi təqdim edirsiniz. Və siz özünüz davamlı olaraq İslamı terrorla əlaqələndirirsiniz. Bunun yəni, yüzlərlə faktı var. Azərbaycan isə öz daxilində bu məsələləri araşdırarkən, hüquqi müstəvidə addım atarkən, siz bizi eyni zamanda buradakı müsəlman qruplarının da hüququnun pozulmasında günahlandırırsınız. Sual verirəm. Bakının məscədində, mərkəzində erməni kilsəsi var. 5000 içində kitab var. Mən bunu demişəm, bir də sizə də deyim. Erməni katolikosu Azərbaycana gələndə, o kilsəyə girəndə o şokdaydı. Və hətta bizə nə təklif elədi? Dedi, həmin kitabları verin bizə, biz sizə başqa kitablar veririk. Bakının düz mərkəzində dövlət onu təmir edib. Hansı müsəlman ölkəsində müsəlman ölkəsi sinagog dikir? Bakının mərkəzində Qış Parkının yanındakı sinagogu Cənab Prezidentin tapşırığına əsasən Azərbaycan dövləti dikib. Və bu siyahını biz uzada bilərik. Bugün Roma Katolik Kilsəsinin rəhbərləri hamısı Azərbaycana gələn bu son illər biz müstəqilliyimizi əldə etdikdən sonra Rus Pravoslav Kilsəsinin rəhbəri deyir ki, Azərbaycan bugün unikal bir nümunədir. Xarici ölkələrin səfirləri deyir ki, yazılıdır, Azərbaycanın xaricə eksport edə biləcəyi ən birinci sərvət tolerantlıq və multikulturalizmdir. Yə, bu qədər faktlar var və bütün bunlar onu göstərir ki, bu məqsədli bir bizə qarşı həyata keçirilən siyasətdir və Amerika bununla düşünür ki, nəyəsə nail olacaq. Bizim yəni siyasətimiz məlumdur. Azərbaycan bununla fəxr edir. Mən deyərdim ki, mən çox ölkədə olmuşam, bu sahəni uzun müddətdə araşdırıram. Azərbaycan tolerantlıqda, multikulturalizmdə dünyada birinci yerdədir. Mən çox, indi vaxtımız gedir, verilişimizin vaxtı məhduddur. Heç bir dövlətdə, müsəlman dövlətində dövlət hər il 300 min biraz aşağı, biraz yuxarı icmalara pul ayırır. Hər il biz yahudilərə pul ayırırıq. Cənab Prezidentin sərəncamı ilə. Xristiyanlara bunu edirik. Alban kilsəsini edirik. Bugün Qəbələnin Niz kəndində geçsinlər, baxsınlar, əgər görmək istəyirlərsə. Sonuncu o müharibə dövründə Cənab Prezident Mehriban xanım getmişdi. Mən bu yaxınlarda həmin kilsədə oldum. Necə möhtəşəm bir kilsəni dövlət özü bərpa edib.
Qubaya gedin, Qubadakı sinagoglara baxın. Və bu bir daha onu göstərir ki, bu qeyd etdiyimiz kimi bir alət kimi bizə qarşı istifadə etmək istəyirlər. Amma bunu Azərbaycan haqqında demək mümkün deyil. Çünki bizim fəaliyyətimizdə bu cür dözümsüzlük, Amerikada olduğu kimi qara dərilərə fərqli münasibət, müsəlmanlara fərqli münasibət yoxdur. Biz hamıya bərabər yanaşırıq. Cəhəm, istənilən halda belə başa düşmək mümkündür ki, bu erməni lobizmi burada var, 100%. Onların əlinin işidir. Hətta onlar öz dərdin tarixi abidə kimi, 21-ci ildə ki, adını tarixi abidə qoyurlar əslində qalsa, hər halda elə məqamlar da var və eyni zamanda İslam dininin özündən də bizə qarşı istifadə eləmək niyyəti güdürlər və belə artıq belə bir qənaətə gəlmək mümkündür ki, hər bir halda departament reallığın, departament dəqiqliyin, qərəzsizliyin tərəfində deyil. Departament yalnız görmək istədiyini, Amerikanın dövlət departamenti yalnız görmək istədiyini görür və belə olan halda əsl həqiqəti görməzlikdən keçir gəlir. Deməli, bunlara qarşı belə olan halda tamamilə başqa bir mübarizə metodikası lazımdır. Əgər onlar həqiqəti görmək istəmirsə, deməli, başqa bir metodikanı seçməliyik. Bilirsiniz, gəlin biz bu hesabatlar necə hazırlanır, yəni onu bir təhlil edək. Mən hesab edirəm, bu çox maraqlıdır. Bu hesabatları adətən Amerikanın fəaliyyət göstərdiyi ölkədəki səfirlikləri, konkret şəxslər var. Həmin ölkədən məlumat alırlar. Bu məlumatı kimdən alırlar? Hə. Bu məlumatı müxalif qüvvələrdən alırlar. Bəzən dövlətin araşdırma apardığı şəxslərdən, narazı şəxslərdən alırlar. İndi mən uzun müddət dini qurumlar üzrə dövlət komitəsində, sonra prezident administrasiyasında bu sahədə işləmişəm. Biz dəfələrlə Amerika tərəfinə təklif etmişik ki, gəlin bu məlumatları dəqiqləşdirək. Gəlin bu məlumatları biz sizə verək. Yəni, bizdə, bizim qurumlarda dəqiq məlumat var ki, misal üçün, biz bu filan kəsi həbs etmişik, nə üçün həbs etmişik? Bu addım atmışıq, nə üçün atmışıq? Onlar bunu qəbul etmək istəmirlər. Yəni, dəqiqləşdirmə belə aparmaq istəmirlər. Baxın, məndə olan məlumata əsasən, Dini Qurumlar Üçün Dövlət Komitəsinin nümayəndə heyəti, hətta Amerikada olanda, Dövlət Departamentində olanda bu məsələ orada da müzakirə olunur. Yəni, biz dövlət səviyyəsində dəfələrlə onlara bu əməkdaşlığı təklif etmişik ki, gəlin, sizdə hansısa kimsə yalandan bir fakt verib, araşdıraq, səbəbi bilmirsiniz verək. Baxın, onlar bunun heç birini etmək istəmirlər. Və hər il hesabatda, indi mən əvvəlki illərə qayıtmaq istəmirəm, gah nurçuluğu müdafiə edirlər, gah bir də görürsən Azərbaycanda ta ki bizim vaxtı ilə həbs elədiyimiz ayrı-ayrı şəxslər var idi. Yəni, bu terrorçuluqla, radikalizmlə mübarizə dünyanın hər yerində eynidir. Yəni, Amerika o qədər adamları həbs edib, aparıb Amerikada yığmışdı, toplamışdı. Və bugün Azərbaycan da bunu edir, hamı edir, bütün ölkələr edir. Əgər onun dininin hansı olmasından asılı olmayaraq, onun dini mənsubiyyəti ona əsas vermir ki, o cinayət törətsin. Törədirsə, onunla bağlı addımlar atır. Ona görə də bunlar heç bir yəni, real faktı, dəqiq məlumatı qəbul etmək istəmirlər. İndi mən yenə deyirəm, baxın, indi dünyanın elə ölkələri var. Misal üçün, Yeqovanın şahidləri. Yeqovanın şahidləri bugün dünyanın bir sıra ölkələrində qadağandır. Məsələn, bizə qonşu Rusiyada qadağandır. Ermənistan özündə onlara qarşı nə qədər addımlar atıblar. Mən çox ölkənin adını saya bilərəm. Amma bugün Yeqovanın şahidləri Azərbaycanda çox sərbəst fəaliyyət göstərir. Bugün Azərbaycanda onlarla protestant icması var ki, onların bəziləri yenə bəzi ölkələrdə qadağandır, fəaliyyət göstərirlər. Demək, biz yenə ona gəlirik ki, bu onların bu qərəzi, bizə qarşı bu addımları davam edir və bu hansı formada? Baxın, münasibətlər gərginləşəndə, istədiklərinə nail ola bilməyəndə bir dövləti lap ən sonuncu izləmə siyasına daxil edirlər ki, burada vəziyyət ən gərgindir. Yaxşı, indi biz də, əslində, biz prezident administrasiyasında çalışanda düşündük belə bir hesabatı hazırlayaq. Mən hesab edirəm ki, bu hesabat hazırlansa, baxın, mən bayaq dedim, İraqı bugünə kim qoyubdur?
İraqda bugün sünni şiyə qarşı durması hələ bitmir. Ha. Kimdir səbəbkar? Əfqanistanda kim dəstəkləyirdi? Məsələn, statistika var. 34 demək belə qruplara, müxtəlif qruplara 206 milyon vəsait ayrılıb ki, onlar İslam'a qarşı nifrəti, İslam'a qarşı dözümsüzlüyü artırsınlar. Amerikanın özündə bu istiqamətdə onlarla tədqiqat məhsələri var ki, işləyirlər. Sən gəlmişsən Suriyanın bir hissəsini işğal eləmişsən, orada neft doğruysan. Və sonra da kimisə nədənsə günahlandırırsan, hansını biz deyək, hansı məsələləri deyək. Yəni, burada o qədər məsələlər var. Sən bir tərəfdən İranla müharibə aparırsan və bizim də İranla münasibətlərimiz gərginləşəndə, bizim aidiyyatı qurumlarda müəyyən suallar yarananda, biz müəyyən şəxsləri sorğu sualı cəlb edəndə sən bizi bayaq qeyd etdiyim kimi qınıyırsan ki, sən bunu niyə etmirsən? Onda sən niyə öz aeroportlarında, şəhərlərində bu qədər insanları həbs etmirsən? Onda bütün bunların müqabilində, Cəmən, deyirlər mi ki, Azərbaycan, əslində Azərbaycan çox gözəl bir siyasi strategiyası var, səbr. Və belə çıxır ki, hətta belə məsələlərdə belə Azərbaycan öz siyasi səbrindən istifadə etməklə məsələnin həllinə doğru addım ata bilər. Biz necə ki bunu etdik, mən bir məşhur məsəl var, onu burada çəkmək istəmirəm. Biz heç nəyə fikir vermədən, biz belə hesabatları, biz belə ittihamları çox görmüşük. Bu 3 il ərzində biz onların, onsuz da bilirdik riyakardılar, onsuz da bilirdik ki, qərəzlidirlər, ədalətsizdirlər. Bu 3 ildə bunu bir daha gördük və buna əmin olduq. Bu məsələlər bizə təsir etməz, biz öz yolumuza davam edəcəyik, Qarabağı azad etdik, digər işləri gördük və biz bu işlərimizi görəcəyik və biz kiminsə bizi hansısa siyahıya daxil etdiyini görə siyasətimizi dəyişəsi ölkə deyirik. Ünvanı səhv axtarırlar və bu siyahıya bir daha deyirəm, ən birinci salınası siyahı ermənidir. Görünür, onu hazırlayan da bilirsiniz ki, Daniela Aşbaxyan hazırlayıb və görünür ki, bu da özünü açıq şəkildə göstərir ki, bunlar hansı istiqamətdə fəaliyyət göstərirlər. Mən minnətdaram sizə, Cəmal. Çox sağ olun, uğurlar. Millət vəkili Ceyhun Məmmədov Real İntervüdə qonağımız idi. Salamat qalın, əsas oldu.